Stansiyasından Laçının Qorçu kəndinə 42 kilometr məsafədə 2 dövrəli olmaqla 110 kilovoltluq yüksək gərginlikli ötürmə xətti çəkilir. Bəzi yerlərdə 2200 metr yüksəklikdən çəkilən ötürmə xətti boyunca hər birinin çəkisi orta hesabla 10 ton, hündürlüyü 40 metr olan 250-yə qədər anker və aralıq dayaqlardan istifadə olunur. Eyni zamanda fiber optik kabellə internet xətti də çəkilir. Bütün bunlarla parallel olaraq rayonun Qorçu kəndi ərazisində dəniz səviyyəsindən 1800 metr yüksəklikdə 110 35 10 kilovoltluq rəqəmsal yarımstansiyada tikilir. Laçın rayonunda yeni tikilən Qorçu yarımstansiyası Azernecji tərəfindən işğaldan azad edilən ərazilərdə tikilər, yalnız 10-cu rəqəmsal yarımstansiyada. Bu günədək 9 yarımstansiya tikilərək istismara verilib və Qorçu yarımstansiyasının da bu ilin sonuna qədər istismara verilməsi nəzərdə tutulub. Gorchiy yarım stansiyası məsafədən idarə olunan SCADA dispetcher idarəetmə sisteminə qoşulacaq. Bunun içinsə tikilməkdə olan idarəetmə binasında mikro SCADA sistemi yaradılacaq. Yeni yarım stansiya Laçın rayonuna böyük qaydışın təmini üçün mühüm əhəmiyyət kəsb edir. Rayonun bütün infrastrukturu, gələcəkdə tikiləcək hava limanı eləcə də hərbi hissələr məhz bu yarım stansiya tərəfindən elektrik enerjisi ilə təchiz ediləcək. Mübarizayeva Könülməmədova asda xəbər.